Məmurlar sonra qoyublar ki, yox desin. O göstərişi eləməyən adam Allah bilir ki, məsələn, nə ola bilərdi. Ağzından nə gəlirsə danışır. O adamlara heç nə deyən yoxdur, çünki arxaları möhkəmdir. Həmin adamlar süni surətdə qiyməti qaldırmaqla Azərbaycan vətəndaşlarının cibinə girirlər. İşə düzəltmə sahəsində atdığımız addımların, elədiyimiz səylərin onundan olsa bir-ikisi özünü doğruldur. Hökumət strukturları kömək eləyə bilmirsə, heç olmasa mane olmaz. 10 nəfərdən 4-ü pensiya yaşına çatmamış dünyasını dəyişir. Əgər kimsə qanundan yuxarıda durursa, istəyir, necə deyilir, Peyğəmbər övladı olsun, mütləq sui-istifadə edəcək. Mən bir sıra yüksək vəzifələrdə çalışmışsınız. Baş nazir əvəzi, baş nazirin birinci müavini, iqtisadiyyat naziri olmuşsunuz. Hazırda isə millət vəkilisiniz. Hansı işin icrası daha çətindir? İcra strukturunda çalışan zaman mən göstəriş verirdim və o göstərişi eləməyən adam Allah bilir ki, məsələn, nə ola bilərdi taliyə. Çünki onu eləməlidir. Amma indi Milli Məclisdə hansısa bir insanın müraciəti əsasında mən müraciət edəndə xahiş edirəm. Xahiş ilə göstərişin arasında yerindən göy qədər fərq var. Ona görə də məmurların bir hissəsi konstruktiv surətdə həmin edilən xahişlərə müsbət cavab verir. Məmurlar sonra qoyublar ki, yox desin. O yox deyəndən keçirtmək çətindir. İşə düzəltmə sahəsində atdığımız addımların, elədiyimiz səylərin onundan olsa bir-ikisi özünü doğruldur və qalanları təbii ki, həm də haqlı narazılıq yaradır. Qeyd etdiniz ki, bir adamlar var ki, onu vəzifəyə qoyublar ki, yox desin. Yox deyənlər kimlərdir? Bilirsiniz, konkret, əgər məsələn 1-2 olsa, deyərsən ki, budur. Bu, yəni idarə etmə sistemində müəyyən dərəcədə mən deyərdim ki, obyektiv və subyektiv səbəblərdən ortaya çıxan bir məsələdir. Birbaşa yox, mənə heç vaxt olmayıb, amma o cümlələrin fırladılmasının mənası ilə yox demək olur. Ona görə də təqribən, məsələn, bilmirəm nə qədər izah elə bildim. Belə hallar olur, yaxud da cavab gəlir ki, nəzərə alarıq və nəzərə almaq da gedir tarixin, necə deyirlər, arxivinə və nəzərə alınmır. Sizcə bəs regionlara o investisiyaların yatırılması məsələsi niyə problem olaraq qalır? Kimlərsə gəlib regionlarda sərmayə qoyurlarsa, iş yerləri açırlarsa, onlar hər tərəfli təşviqləndirilməlidir. Başdan pul çıxartmağa bacaran bir millətik, xalqı sadəcə qanunla qadağan olunmayan istiqamətlərdə ona şərait yaratmaq və mane olmamaq lazımdır. Hökumət strukturları kömək eləyə bilmirsə, heç olmasa mane olmaz. 2004-cü ilə qədər partiya üzvü olmuşsunuz, daha sonra bir tərəf olmağı seçmişsiniz. Partiyadan özünüzün kənarlaşmağınızın səbəb nə idi? Mən Milli Azadlıq Hərəkatına qoşulmuşdum və indi kim ağzına nə gəlirsə danışır, o onun öz problemidir. Mən Milli Azadlıq Hərəkatında iştirak eləməyimdən fəxr edirəm və həyatımın, mən hesab edirəm ki, ən məzmunlu, həyatımın ən yadda qalan və gələcəkdə də ömrüm axırına qədər fəxr eləyəcəyim illəri yaşamış. Allah rəhmət eləsin, Əbülfəz Elçi bəyin vaxtsız vəfatı məni bir sarsıtdı. Eyni zamanda onun vaxtsız vəfatından sonralarım partiyanın parçalanması məni ikinci belə sarsıntıya məruz qoydu və ondan sonralarım insan o vəziyyətdə axtarışlarda olur. İqtisadi və Sosial İnnovasiyalar İnstitutu İctimai Təşkilatını yaratmaqla qənaətlənməli oldu. Sizi əvvəllər parlamentdə daha çox Sabit Deputat Vahid Əhmədovla yan-yana, daha doğrusu bir süfrədən bölüşdüyünüzü görürdük. İndi Sabitdən tək olursunuz. Səbəbsiz heç nə olmur. Ona görə ki, birinci Vahid Əhmədov Azərbaycanın çox tanınmış ictimai-siyasi xadimidir və mən deyərdim ki, çox samballı bir iqtisadçıdır. Ona görə bu adam təbii surətdə mənim təbii müttəfiqimə çevrilməlidir. Münasibətlərin tərkib hissəsi kimi ya Milli Məclisdə, ya da yaxın restoranların birində nahar edirdi. İndi məlum ki, artıq Milli Məclisdə fəaliyyət göstərmədiyinə görə o sahədə mən sərbəstəm. Əli müəllim,
Planşetiniz necədir? Qiymət artımlarından əminəm ki, xəbəriniz var. Qiymət artımının hər faizi Azərbaycan vətəndaşının, Azərbaycan ailəsinin büdcəsinə ildə 620 milyon manat ziyan vurur. Ayda bu eləyir hardasa 50 milyon manatdan yuxarı eləyir. Bu kifayət qədər. Bu o özü həmin o insafsızlar 1% ilə kifayətlənmir axı. Bir neçə faiz qaldıranda deməli həmin adamlar süni surətdə qiyməti qaldırmaqla 2, 3 və ondan da artıq milyard manatlıq Azərbaycan vətəndaşlarının cibinə girirlər. Məsələn, kiminsə cibinə girib 5 manat götürəndə ona neçəlik verirlər. Amma o adamlara heç nə deyən yoxdur. Çünki arxaları möhkəmdir. Pensiya yaşının azaldılması demək olar ki, ən çox müzakirə olunan məsələlərdəndir. Amma icrası baş tutmuş. Sizcə niyə? Pensiya yaşının azaldılması məsələsindən çox qaldıran adamlardan biri elə Milli Məclisdə olmuşam. Azərbaycanda hər 2 kişidən birinin, hər 3 qadından biri, kişi və qadınları birlikdə rəqəmini götürəndə isə 10 nəfərdən 4-ü pensiya yaşına çatmamış dünyasını dəyişir. Çox ciddi rəqəmdir. Əgər belə bir ciddi rəqəmdirsə, deməli pensiya yaşı Azərbaycanda orta ömür uzunluğu ilə müqayisədə olanda yüksəkdir. Kişilər üçün və qadınlar üçün pensiya yaşı neçə olmalıdır? Pensiya yaşı qadınlar üçün 60, kişilər üçün isə 62-63 olması daha məqbuldur. Deputatlıq əl məsimliyə nəyi qazandırdı və nəyi aldı? Fəaliyyət göstərdiyin dairədə insanların hansısa bir işinə dəstək olursansa, bu içəridə sözlə ifadə olunmayan bir hisslər yaradır. Amma nail ola bilmirsənsə, bu başqa yüklü, ağırlıqlı bir nələr yaradır. Qanunvericilik sənədlərinin işlənib hazırlanmasında bilavasitə özümün iştirakı təbii ki, bu qazanc kimi görünə bilər. Deputat kimi fəaliyyətdə deməli seçicilərin istək arzularını yerinə yetirmək nöqteyi nəzərdən faydalı iş. Əmsalının mənim potensialımdan qət-qət aşağı olmasını isə təəssüfləndirici bir amil kimi mən qeyd etmək istəyərdim. Cərimələrlə, müxtəlif qondarma rüsumlarla büdcəni doldurmaq mümkün olmadığı kimi, belə qabaqcadan işlətmədiyi qaza görə, suya görə, işığa görə də nəsə almaqla da həmin deməli təşkilatların maliyyə vəziyyətini düzəltmək mümkündür. Nətər ola bilər ki, hansısa təşkilat boğaza qədər deməli borcun içindədir, bəzən maaşları da vaxtında verməyə imkanı eləmir, amma onun rəhbərinin avtomobili bir neçə 100 min dollardır. Bu hansı məntiqə sığır? Qanunla qadağan olunmayan hər şeyə vətəndaşa imkan vermək lazımdır. Qanundan yuxarıda heç kəs durmamalıdır. Əgər kimsə qanundan yuxarıda durursa, istəyir, necə deyilir, Peyğəmbər övladı olsun, mütləq sui-istifadə edəcək. Ona görə də qanundan yuxarıda olanları qanunun aşağısına salmaq lazımdır.